Azərbaycan Qızıl Apara Cəmiyyəti gələn il fevralın 7-sində keçiriləcək növbədənkənar prezident seçkilərində Yeni Azərbaycan Partiyasının namizədi İlham Əliyevi dəstəkləyəcəyini bəyan edib. Azərbaycan prezident İlham Əliyevin rəhbərliyi ilə mühüm tarixi nailiyyətlər əldə edib. Dünyada böyük nüfuz qazanıb, etibarlı tərəfdaşa çevrilib. Dövlət başçısının siyasəti nəticəsində Azərbaycan ərazi bütövlüyünü və suverenliyini tam bərpa edib. İlham Əliyev öz qətiyyəti, siyasi iradəsi, diplomatik gedişləri uzaq görən müdrik siyasəti ilə Azərbaycanın adını ucaldıb. Qarabağ və Şərqi Zəngəzur indi cənnətə çevrilir. Məcburi köçkünlər doğma yurd yerlərinə qayıdır. Onlar dövlət tərəfindən hər tərəfli qayğı ilə əhatə olunurlar. Bütün bunlar bir daha Azərbaycanda dövlət siyasətinin mərkəzində Azərbaycan vətəndaşının dayanmasını əyani şəkildə nümayiş etdirir. Müharibə əlillərinə, şəhid ailələrinə göstərilən həssas münasibət və diqqət onlar üçün böyük təskinlik mənbəyidir. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin 350 min üzvü və 25 minə yaxın könüllüsü var. Onların hamısının yekdil mövqeyi belədir ki, Azərbaycan əldə etdiyi bu möhtəşəm uğurları davam etdirməli, möhkəmləndirməlidir. Biz bu dəfə də prezidentliyə namizəd Azərbaycan Qızıl Aypara Cəmiyyətinin fərqli üzvü İlham Əliyevi müdafiə edirik, onunla bir yerdə olduğumuzu elan edirik. Azərbaycan aypalaçıları 2024-cü il fevralın 7-sində Azərbaycanda növbədənkənar prezident seçkilərində hər bir vətəndaşı fəal iştirak etməyə və məhz İlham Əliyevə səs verməyə çağırır. Biz öz seçimimizi etdik. Mən inanıram ki, Azərbaycanda ən böyük qeyri-hökumət təşkilatı olduğuna görə bizim səsimiz eşidiləcək və Azərbaycan xalqı öz mütəmadi surətdə daimi olaraq öz müdrik qərarını həmişə verib və bundan sonra da verəcək. Azərbaycanın gələcəyi çox böyükdür, işıqlıdır və mən bir vətəndaş kimi, Azərbaycan dövlətinin vətəndaşı kimi, hər bir insan kimi bu işıqlı gələcəyə inanıram. Və bu işıqlı gələcəyə aparan bizim namizədimiz və gələcəkdə prezident seçdiyimiz möhtərəm İlham Əliyev cənablar olacaqdır. Azərbaycanı qələbədən qələbəyə aparan milli lider İlham Əliyev bu seçkilərin qalibi olmağa hamdan çox layiqdir. Bu onun tam haqqıdır, deyə bəyanatda bildirilib.